Bugün sosial şəbəkələrdə, o cümlədən müxalif YouTube kanallarında cəbhənin Goranboy istiqamətində Ermənistan ordusunun kəşfiyyat diversiya qrupunun rəhbəri, baş leytenant Gaurgin Alaverdiyanın tutulmasında iştirak edən hərbiçilərin baş qərargah rəisi General Polkovnik Nəcbəndi Sadqovun əmri ilə ordudan qovulması barədə xəbərlər yayılıb. İddialara görə, həmin hərbiçilər nizamnaməni pozmaq və orduda qadağan olmuş smartfonlardan istifadə bəhanələri ilə cəzalandırıblar. Virtualaz.org bu iddialarla bağlı Müdafiə Nazirliyinin mətbuat xidmətinə müraciət edib. Müdafiə Nazirliyindən bəyan ediblər ki, həmin hərbiçilərin güya erməni kəşfiyyatçısının tutuqlarına görə cəzalandırdıqları haqqında deyilənlər yalandır, uydurmadır. Bu deyilənlər uydurmadır, ordu rəhbərliyinə qarşı böhtandır. Baş verənlərlə bağlı bunları bəyan edirik ki, bəzi hərbi qulluqçular Azərbaycan ordusunda smartfon tipli telefonlardan istifadənin qadağan olunması barədə müvafiq əmrin tələblərini kobud şəkildə pozublar. Belə ki, həmin hərbi qulluqçular ələ keçirilən erməni kəşfiyyatçısının foto və video görüntülərini çəkərək yaxın qohumlarına göndəriblər. Nəticədə görüntülərin sosial şəbəkələrdə yayılmasına şərait yaradıblar. Faktla bağlı aparılan ilkin araşdırmaların nəticəsi olaraq təqsirkar hərbi qulluqçular xidmətdən ehtiyata buraxılıb və toplanan materiallar hüquqi qiymət verilməsi üçün hərbi prokurorluğa göndərilib, deyə Nazirliyin bəyanatında bildirilir.